Bizim çox hörmətli psixologumuz biraz öncə mənə reklam arası söylədi ki, əslində sosial statuslu adam olmaq çox çətindir cəmiyyətdə yaşamaq. Bilmirsən, addımını irəli atasan, yoxsa geri atasan. Getdim, görüşdüm, kənardan baxacaqlar. Aha, İlhami xanım niyə getdi, görüşdü o adamla? Demək ki, o adamdan nəsə bir işi keçəcək. Və yaxud görüşmədimsə, adam da mənə baxır, niyə gəlib mənimlə görüşmədi? Belə məqamlar var. Bəli, Nurayna xanım, təəssüflər olsun ki, bizim cəmiyyətimizin bu cür stereotipləri var və kim nə deyər fikri hər yerdə öz mexanizmlərini işə salır və bu da insanlara mənfi təsir göstərir. Bu mövzu haqqında onu deyə bilərəm ki, ümumiyyətlə insanın xislətində ən birinci özü durur. Hətta insan övladlarına elədiyi fədakarlıqda belə birinci özünü düşünür. O yanır. Çünki fədakarlıq sözünün özü də fəda edirəm özümü. Çünki orada bir karım var. Sözə fikir verin, fəda və kar sözlərinin birləşməsindən ibarətdir fədakarlıq sözü. Buna görə də bəli, bir ananın üzr istəyirəm, əlavə olaraq fikrinizə deyəcəm, nümunə olaraq daha doğrusu. Bir ananın oğlu vəfat eləyir. Bəli. Ana ağlayır, özünü öldürür, saçın yolur, nədir? Deyir, ay bala, mən sənsiz necə yaşayacağım? Bəli, bəli. Yenə də həmin öz karını güdür. Yəni bu psixoloji bir nüansdır və digər bir psixoloji nüansı gətirirəm. Bayaq Aydın müəllimin dediyi sözlərdə psixoloji bir həqiqətlər var ki, bizdə insanlar, varlı insanlara qarşı nifrət münasibəti var. Yəni ki, bir var, kiminsə haqqına girib, öz belə deyim də, cibini dolduran insanlar, təbii ki, bu istisnalardır, mən bunu demirəm. Amma öz halal zəhməti ilə müəyyən yerdə, müəyyən yerə gəlib, o əziyyətə sahib olub, milyonları qazanmış insanlara qarşı, bəli, o düşmə münasibətləri var. Məsələ burasındadır ki, nifrət etdiyi insanın qarşısına elə gülə-gülə gedir, içində ürəyi parçalanır ki, niyə bu adamın bu qədər deyək ki, varı dövlət var, amma gedir birinci əlini uzadır, çünki işi keçəcək, içərdən nifrəti var. Hətta o adam müəllim olmasa belə, ona müəllim deyək, xitab eləyəcək, müəllimlikdən heç belə deyək ki, çünki işi keçəcək ona, çünki orada mənafeyi var onun, orada bir mənfəəti var. Əgər onun işi keçməsəydi, o da özünü görsədərdi ki, görürsən, heç bu filan kəsdi, mən bununla görüşmədim, saymadım, amma içində o da düşünür axı, birdən işim düşər və s. Bu da psixoloji bir nüansdır və bir fikrə mən nəzər deyim, psixoloji bir nüansa ki, deyir, sən əgər əhatəndə 4 insan necədirsə, sən 5-ci həmin insansan. Ona görə də sənin yəni, yaxşı, inkişaf eləmiş insanların əhatəsində olman, onlara salam vermən, onların uğurları ilə paylaşman, yəni uğurlarını paylaşman, onlardan məsləhət alman, əslində bu pis bir şey deyil, sənin inkişafındır. Bəli, sən özün də 5-ci... Bu insanlar sizin dostlarınızdır, əhatəniz yaxşıdır, İlhami xanım. Verilişdən verilişə görüşürük çox zaman. Belə də yaxşıdır təbii ki. Sığortaladı özünü. Tamaşaçıların qarşısında özünü sığortaladı. Nurayna xanım, əslində biz bəhrələnirik hər bir. Zəhmət olmasa. Biz hər birimiz... razı deyiləm. Çünki bildi ki, avtomatik düz demədi, onun üçün özünü sığortaladı. Mən psixoloji faktlardan danışıram ki, yəni bu normal bir şeydir. Biz hər birimiz öz təcrübəmizi digər insanların təcrübəsinə əsasən qururuq. Yəni, mən Aydın müəllimdən nəsə öyrənirəm və yaxud da ki, İradə xanımdan nəsə öyrənirəm, Zaur bəydən nəsə götürürəm, onun hansısa bir hüquqi məsləhəti və s. Biz nəsə bu veriliş belə, əgər mən həftədə bir dəfə bu insanları görməm belə və yaxud da hansısa bir məclisdə bu insanları görməm belə, mən bəhrələnirəm bu insanlardan. Yəni, bunun nəyə pisdir ki, mən gedib Aydın müəllimə salam verirəmsə və yaxud da hansısa bir hörmətli bir insanın yanında otururamsa, yenə də mənim sualımı cavablandırmadınız. Bir yerə gedəndə... Bir şey deyim də, Nurayna xanım. Bax, biz indi